Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev yerlərdən daxil olan müraciətləri nəzərə alaraq Nazirlər Kabinetində meşə təsərrüfatlarına dəymiş ziyana görə maddi məsuliyyətə cəlb edilmə qaydaları haqqında 1993-cü il 27 dekabr tarixli 636 nömrəli qərara dəyişikliklərin ləğv olunması barədə göstəriş verib. Meşə təsərrüfatlarında meyvələrin qanuni əsas olmadan əldə edən şəxs həmin məhsulu geri qaytarmalıdır. Bu mümkün olmadıqda dəymiş zərəri məbləği hüquqi pozuntusu baş vermiş tarixdə dövlət tərəfindən tənzimlənən qiymətlərə, dövlət tərəfindən tənzimlənmədiyi hallarda isə sərbəst satış qiymətlərinə uyğun hesablanaraq ödənilir. Nazirlər Kabinetinin qərara etdiyi dəyişikliklər meyvələrin və bitkilərin qanuni əsası olmadan əldə edilməsinə görə ödənişlərin nəzərə çarpacaq dərəcədə artırılmasını nəzərdə tutub.